Kıran'ın içinde. Demiyorlar ki ondan sonra şey ondan sonra buluşak demeyince. Allah sen şartlarını Aslanım. Giden ne varsa alsın ne olur ona karşımız. Yani varcamızı akarız. Hem şu haklı tarafın yanında olur. Yani şuna nazara şurası olarak. Bir de çetimiz olarsa hansı teşkilat sizi incidirse, hansı məqamlardan narasınız. Bak o Allah hakkında bizi məlumatlandırır. Bizim üzvlərimizi, mağlularımız, hamısı sədirlərimizi, şəhid ağırlardan iş üzrə kamisəmi sədirdir, şəhid anası dözür. Özü şeyde. Bəli, bəli, şəhid anası. Hamımız eyni dərddik. Bəli, Fətqə xanımdır, Zirvət Elinin rəhbəridir. Hələ bir nəfər şəhid ailəsi gəlməsi gəldi, çəkiş apardı, bizdən bir qara qətiyə aldı. O öz qarşısına o misiyanı qoyub ki, şəhid ailələrinə təmənnası xidmət edir. Şəhid qardaşlarına öz borcunu verir. Sağ ol, Allah köməkiniz olsun. Siz çox çox təşəkkür edirik gəldiyiniz üçün. Sizin borcunuz. Gələn əhməliniz var olsun. Və İndi bu uşaqlar demək olar ki, heç nədən olmadı. Deməli, nəticə var, Allah'a şükür edersin, uşaqlarımız var. Şükür. Nəticə var, nəticə olmasa daha bizi göynədərdi, daha bizi incidərdi. Onların hesabına 250-300 əsarətdə qalan torpaqlarımız özümüzə qayıb. Bəli. Gözləmədiyimiz bir halda gözümüzdə uşaq olan, Dövlətlərimiz yetişdirdiyimiz qalalar öz şücaət göstərərək dəmir yumruq ətrafında birləşdilər. Rezidentimizin çalışına qoşuldular. O dəmir yumruğu dəmir biləyə çevirib məhfur düşmənin başına əsmək. Bugün adımız açıq, üzümüz ağır. Namusumuzu, qeyrətimizi qaytardır. Bəli. Ən vacib məsələ namusumuz, qeyrətimiz. Yəni, başqa xəfər sizdə bizi Biz bilmək bir vəziyyətdə bir yaşayırız, daha doğrusu. Biz əndə Allah'a şükür, ağrımıza açıq, üzümüz ağ. Vətənin, məsələn, hər bir qarşı üçün belə-belə oğlanların getməsi görünür ki, vacib imiş. O işləndə vacisizə Allah bizə qismət demədi. İndi görür, qismət deyilmiş. Görünür, qismət deyilmiş. Mən o şəhid paraların hamısını özümə bağa bilirəm. Orada o iştirak edir, bütün ədədək ki, Vayeni heyəti ki var, onun hamısı bizim öz doğma balamızdır. Birinin böyrünün keçib ofisinə deyir. Yəni ona da dəyə bilərdi. Ancaq görünür bizim də tarihimizdə qismətimizdə bu yazıb, beş belə də oldu. Allah bütün şəhətlərini. Amin, Allah səbir versin. Amin, Allah. Sizə, xalqımıza, bizə də səbir versin. Allah təala bir daha belə mahalləni bizə göstərməsin. Göstərməsin, amin. Cavanlarını gözlərlə çox sevir.